İgidsansa yaxşılığa can at, can. Şər eşkinə yanırsansa sən nəsən? Gecələrin qaranlığı ayrıdır, danı səhər sanırsansa sən nəsən? Qara deyən ağ yanında darıxdı, arsız insan ilqarından arıxdı. Yaradana şəhk eyləyən qırıxdı, Allahını danırsansa sən nəsən? Eyşən, sən də istəyinə çat da get, şirinliyi dəhanına qat da get, deyərlər ki, ləli zəri at da get, qara daşı anırsansa sən nəsən? İgidsənsə yaxşılığa can at, can, şər eşkinə yanırsansa sən nəsən? Şər eşkinə yanırsansa sən nəsən?